Baksovet metrosunun yanından faytonlar dayanırdı düz onun evinə qədər. Mənim üçün o mistikadır. At oradan düşəndə də ayağını yaraladı. Bəlkə də Murça Muxtarın bir ruhu da o evdədir ki, cazə vermədi o güllə açılsın. Mən düşünürəm ki, onları hətta öldürəndən sonra o binadan sevgi çəkilir. Tarixdə bir qadın olub, o qadın onu öldürdü. Əvvəl mücahidlər proyektini işləyirdik. Ondan sonra Rövşən mənim təklifi oldu ki, tarixdə baş vermiş qətillər haqqında, Azərbaycan görkəmli şəxslərinin qətli haqqında bəs film eləmək lazımdır. Və bu filmlər artıq bir silsilə şəklini aldı. Bizim ssenaristimiz İlqar Fəhmi bir tarixçi ilə mütləq görüşür və hər hansı bir qətli araşdırır. Və onunla da paralel xalqda belə bir şey vardır. Yəni dildən dilə ötən deyimlər mi deyimmi, şayələr mi deyimmi, o şahələr üzərində də necə deyim, bir araşdırma aparır ki, görəsən nə dərəcədə doğrudur, nə dərəcədə doğru deyil. Yəni böyük komanda çalışır. Bizim quruluşçu rəssamımız var, hansı ki mütləq yəni ssenarilə tanış olur. Biz onunla müzakirə edirik ki, bu dövrə uyğun hansı paltarlar olmalıdır, adamların əlində hansı silahlar olmalıdır, aksesuarlar nə olmalıdır. Yəni bunlar hamısı yəni quruluşçu rəssamın öhdəçiliyindədir. Və bu proyektin özəlliyi ondadır ki, tarixdə baş vermiş hadisəni yenidən araşdırırıq. Adicə Murça Muxtarovu götürək də, onun evinə daxil olanda ki, biz girdiyi məkana baxdıq falan, adamın gözünün qabağında canlandı. İndi fikirləşin ki, 100 ildən sonra sən həmin evə daxil olursan, burada milyonçu bir adam yaşayır və onun acı talihi, xoşbəxtliyi ilə bir yerdə acı talihi o məkanda baş verib. Murça Muxtar, misal üçün, çox mərd bir adam olub da tarixdə. Yəni, bəlli bir hekayələr var ki, insanı xarakterizə eləyir. Və çoxlu dəbdəbəli həmişə tədbirlər keçirdi öz evində. Baksovet metrosunun yanından faytonlar dayanırdı düz onun evinə qədər. Orada nəsə bir tədbir olanda. Sən gəlirsən, o evə baxırsan, bir növ tarixə toxunursan da və istər-istəməz hisslər tam başqa olur. Sən başlayırsan o hadisəni düzdür aktyorlarla yaşayırsan, amma yaşayırsan da onun hisslərini çalışırsan hiss eləməyə. Və çəkilişdə sənin aktyorun onu canlandıranda sən görürsən bu adam burada nə hisslər keçirdib. Yəni bu adam burada güllələyəndə, ya yatağından çıxardıb, harasa tutub aparanda, yəni bu adam nə yaşayıb, nə cür, prosesi nə cür içində keçirdib. Bu məqam, maraqlı məqamlar mənim üçün o olub həmişə ki, o adam nə düşünüb. Nə hiss edib bu anda ki, mən onu aktorumda ala bilim. Ki, aktor bunu mənə verə bilsin. O atın ora qalxmamağı mənə elə gəlir ki, o mistikadır. Çünki o atlar bir növ maniyələr qət edə bilirlər. Yəni, nəyəsə üstə tullanırlar, edirlər. Və o atı idarə edən adam dedi ki, problem deyil. Yəni, bu at çıxacaq bu pləkanları. Və at çıxdı, diyandı qapının ağzında, içəri keçmədi. Yəni, bilirsiniz də, yəni, tarixdə bolşeviklər atla giriblər içəri. Və bunun üstündə Murça Muxtarova gülləliyib o bolşevik əskərlərini, erməni olub da. Və həmin at girmədi, diyandı qapının ağzında. Yəni, bu bir mistika idi. Mənə görə mistika idi. Və o at oradan düşəndə də ayağını yaraladı. Çox qəribə bir şey idi. Yəni, mən üçün düşünürəm ki, bir bəlkə də işarə idi. Yəni, bu at bura bir dəfə girib, ikinci dəfə bu evə daha at girməyəcək. Belə bir şeylər olub. Sonra bir məqamda olmuşdu orada. Mən də düşünürəm, o da bir mistikadır. Biz, belə deyək də, xalastoy güllələr silahlara qoyulmuşdu, aktyorları atırdılar. Və düz iki dəfə atan güllə atmadı. Aktyor çəkdi, tuşladı, tətiyi çəkdi, atmadı güllə. Fikirləşirəm, bu da bir mistikadır. Çünki yenə deyim də, 100 ildən qabaq burada ilk dəfə atəş səsləri olub və ondan sonra düşünürəm ki, bunun bir mistikası var ki, bəlkə də Murça Muxtarın bir ruhu da o evdədir ki, cazə vermədi, o güllə açılsın. Yəni, sevdiyi bir şəxsə həsr eləyib o binanı. Onun üçün tikdir. Memar Ploşkanı çağırıb, Polşalı memar olub. O deyib ki, mən bu Venesiyada səfər eləmişsə o binanı görüblər və o binanı xanımına həsr eləyib. Və o bina sevgidən doğub da. Artıq o sevgi orada yoxdur. Mən düşünürəm ki, onları hətta öldürəndən sonra o binadan sevgi çəkilir. Hacı Zeynalov Tağıyevin oğlunun Məmməd Tağının qətlini çəkəndə ortaya ilk dəfə bir fakt çıxdı. Düzdür, o faktı bizə demədilər, tarixçi sona qədər demədi. Biz hətta kameraları söndürəndə tarixçi dedi ki,
Yəni ki bilirsiniz də Məmməd Ağı yəni sənədlərdə olan şeyə görə öz-özünü rus ruletkasında vurub. Sənədlərdə bu belə düzdür. Geniş sənəddə yoxdur o haqda. 2 dənə telegram var. Vəssalam, ondan başqa heç bir sənəd yoxdur. Bu da bir mistikasdır ki, yəni heç bir sənəd yoxdur. Bu adam niyə ölüb, nə üçün ölüb? Sadəcə bir telegramdır ki, ruletkada özünü güllələyib. Yaxşı, nə fərqi var? Bəxtə əvvəlcədən gətirmişsə, deməli axıra kimi də naxışı gətirəcək. Mən bilirəm ki, biz bu bolşeviklərlə, daşnaqlarla döyüşə girsək, bu güllə Məhəmmədin papağının yanından gəlib keçəcək. Düz deyirəm Məhəmməd, bu başımıza gələnləri danış. Əslində düz deyirsən, o qədər olub ki, biz bu hadisələr başlayandan bir saatdə oturmadıq. Gah Lənkəranda qalan bolşeviklərin qabağını kəsirdik, ya da Bakıdan Şamiyanın göndərdiyi zirzibilin. Amma nə oldu? O qədər güllə atıldı, gah papağıma dəydi, gah çiynimi apardı, gah altımdakı atı yıxdı, mənə heç nə olmadı. Görürsən, bəxtin qabağında o plümü, o güllə neynəsin, bir dənə baş salın. Gəlin belə. Yox, bir dənə baş salın. Yox, yox, belə eləyək. Gəlin, biz bunu yoxlayaq. Bu güllə, bu tapanca, bu da sağ ol, sən zarafat eləmiyin, qoyul atılmışıq çöləyimizi yiyin. Qorxma, bəxt oyaqdır. Yoxlayaq? Yoxlayaq. Məhəmməd! Tarixçi bu haqda danışanda qayt dedi ki, özünü güllələməyib. Orada bir xanım var. Tarixdə bir qadın olub, o qadın onu öldürdürüb. Nə qədər dedim ki, yəni adını deyin də, heç olmasa kameraları söndürək, heç olmasa özümə maraqlı gəldi. Yəni, yekununa qədər demədi ki, o xanım kimdir. Bunu üç nəfər bilirik. Bəlkə də kitab yazılacaq, araşdırılacaq, haçansa geniş bir kütləyə təqdim ediləcək. Düşünürəm ki, mütləq ki, lazımdır. Çünki Zeynalabdin Tağıyev elə bir şəxs olub ki, Azərbaycan üçün çox böyük işlər görüb. Və o tarixdən elə belə silinməməlidir, yəni o ilə bağlı nə varsa elə belə yox olub getməməlidir.